Bugünkü dərsimiz dedik ki VLSM ilə bağlıdır. Keçən dəfə dedim VLSM nədir? Variable length subnet mask. Fərqli uzunluqda subnet maskalar. Biz nəyi öyrəndik birinci? Eyni ölçüdə bölməyi öyrənmişdik. Yəni məsələn 128-lik 2 dənə hissə, 64-lük 4 dənə və s. belə hissələrə. İndi fərqli ölçülərə bölməyi öyrənəcəyik. Daha doğrusu keçən dərsdə müəyyən dərəcədə dedik bunlar haqqında. Sadəcə indi biraz daha dərindən, daha böyle dəqiq öyrənək bunları. Bugünkü dərsimizdə VLSM-dən başqa summarization da var. Sizin üçün təzə termindir bu. Summarization bizim dildə hardasa yuvarlaqlaşdırma kimi belə deyək, terminə uyğun gəlir. Sən başa düşürsən yuvarlaqlaşdırma uyğun gəlir. Yəni belə bu da IP adreslərin məsələn bir neçə şəbəkənin bir IP kimi göstərilməyindən söhbət gedir. Bir network kimi göstərilməyi. Onun haqqında danışacağıq. Bir də troubleshooting bəzi komandalar, hansı ki biz bunlar haqqında müəyyən qədər danışmışıq indiyə kimi. İndi yenə də bunlar haqqında danışacağıq. Çünki nə dediyimiz kimi, bu tipik classful şəbəkə. Hər yerə eyni subneti verib. 28-di, 28, slash 28, 28, 28. Burada 28-di olanda neçə dənə host olur? 16 dənə IP, 14 dənə host, düzdür? Bu 14 host bura çatır, bura çatır. Bura çatır, amma bura çatmır. Məsələn, burada da artıq qalır, 2 dənə host əlavə. Bunun üçün VLSM-dən istifadə edirlər. Fərqli ölçüdə bölürlər subnet maskaları. Fərqli ölçüdə böləndə bax, 6 host lazımdır, bura 29 ilə verib. 25 host lazımdır, 27 ilə verib. 10 host lazımdır, 28 ilə. 12 host, 28 ilə. 2 host lazımdır, slash 30 ilə, bayaq dediyimiz kimi. Routerların arası bir dənə networkdür. Yəni biz bayaq dediyim haqqında biraz da qısa məlumat verim. Routerların arası bir dənə broadcast domenidir. Yəni bax, bura bir broadcast domenidir, bura bir broadcast domenidir, bura bir dənə, bura bir dənə, bura başqa broadcast domenidir. Yəni routerin nə qədər interfeysi varsa, o qədər broadcast domeni var. Və bu broadcast domenində cəmi 2 dənə IP adresi ehtiyac var. Çünki bir IP adresi routerin bu interfeysinə verilir, bir də bu interfeysə. Bu IP adreslər də eyni şəbəkədə olmalıdır. Əgər eyni şəbəkədə olmasa, bunlar bir-birindən əlaqə saxlaya bilməzlər. Mümkün deyil. Məsələn, o IP versən, oradan-oradan heç bir əlaqə qura bilməyəcəksən. Ona görə subnet indi dəqiq bilmək lazımdır ki, bu IP adreslər eyni şəbəkəyə düşür, yoxsa düşmür. VLSM-ə aid bir dənə də misal eləyək. VLSM-ə aid deməli, nə eləyək? Biz keçən dərsdə də danışdıq bunun haqqında. Məsələn, 192.168.1.0 şəbəkəsi slash 24-dən bizə verilir. Və bu şəbəkənin içərisindən bizə deyirlər ki, ofislərin otaqları var. Hər otaqda məsələn bir otaqda 50 kompüter var. Keçən dəfə suala uyğun. Bir otaqda 20 kompüter var. Birində 10 kompüter var. Birində 5 kompüter var. Bir də routerların arası var. Qurulub da. Bizə bu qədər IP adresləri lazımdır bölüşdürmək. Biz bunu 32-li hissələrə bölsək hamıya satmayacaq. Məsələn 50-yə satmayacaq da o bu hissələrə satarsa. 64-lü hissəyə bölsək 4 dənə olacaq şəbəkə bu birisinə qalmayacaq. Ona görə biz bunları fərqli ölçüdə böləcəyik. Baxaq, slash 24 nə deməkdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, aha. Bu 255 deməkdir, düzdür mü? 255, 255, 255, 0. Bu şəbəkə biz bu hissələrə verməliyik, 50, 20, 10, 5, 2. Belə suallar olanda həmişə böyükdən başlayın, çalışın, yəni o daha rahatdır hesablamaq. Məsələn, 50 host lazımdır bizə. 50 host üçün neçəlik götürməliyik? 64-lük. Nəyə görə? Çünki 128 də götürə bilərik, 64-də. Amma 128-də IP adres çox boşuna qalacaq. 64-lük bəs eləyir onsuz da. Ona görə 64-lük götürürük. Deməli, birinci şəbəkəmiz başlayır. 192.168.1.0-dan slash 25 olur, düzdür? 25 olur, 26. Maska olur 255, 255, 255, 192, düzdür, belə. Və sonuncu IP adres 192.168.1.63. Bu oldu bizim birinci şəbəkəmiz. İkinci şəbəkə, 20 dənə host lazımdır. 32-lik götürəcəyik. Şəbəkəmiz başlayacaq neçədən? 64-dən. 1.64, slash neçə? 27. 255, 255, 255, 224. Və sonuncu IP adres neçə olacaq? 95 olacaq. Bu bizim broadcast. Sonra 10 host lazımdır. Bura neçəlik götürəcəyik?
192.168.1.16 nə idi? 96 slash 28 255 255 255 240 112 192.168.1.111 Bu 16'lığa. Bəs bu ikiliyə neçə? 192.168.1.112-dən başlayır. 5 deyil demədim. 5 demədim. 5-ə neçəlik götürəcəyik? O da 8'lik götürəcək. Bu nəsə 29 ilə düzdür. 29, 255, 255, 255, 248. Axırıncı IP adres? 115. 168. 1. 115 nəyə? Yox, 119. 119, bəli. 119. Növbəti şəbəkə bizə ikilik lazımdır. İkiliyə 4'lük götürəcək, düzdür. Başlayır öbür şəbəkəmiz 192.168.1.120-dən slash 30 maska 255 255 255 252 sonuncu IP adres 123. Bu belə. Biz deməli bunları bu qaydada böldük. Bu bir şəbəkə 64'lük, 32'lik, 16'lıq, 8'lik və 4'lük şəbəkələr. Biz bu nə oldu? VLSM fərqli ölçüdə bölünmə. Bu fərqli ölçüdə bölünmənin də özünə uyğun qaydaları var. Yəni burada sən ürəyin istəyən qaydada bölə bilməzsən. Nə hansı qaydada bölmək olar? Baxın, tutaq ki biz 63-ü burdan götürdük, belə rahatlıqla böldük. İndi gəlin bunu biraz başqa cür başlayaq. Tutaq ki, birinci mən 32-liyi götürürəm. 32-liyi götürürəm, belə görək nə mənə baş verir. Yəni bunu silmirəm, kopyalayım aşağı atım. Başqa cür eləyə bunu. Deməli birinci 32-liyi götürürəm. Nəsələn başlayacaq? 192.168.1.0 Slaş nəsə olur? 27 255 255 255 224 Düzdür. iPad 192.168.1.31 Burada tutardı. İndi götürmək istəyirəm 64-lüyü. 64-lüyü nəsədən başlayacaq şəbəkə? Hələ 224-lüyü olur. 64-lüyü şəbəkə götürmək istəyirəm. Nəsədən başlayacaq? 32-dən başlaya bilmərəm. Yəni burada da əsas məsələ budur. Baxaq. 192.168.1.32-dən başlamaq olmaz. 64-lük şəbəkə lazımdırsa. Çünki bu IP adres aralığında bu CIDR demişdik də, Classless Interdomain Routing. Bunların arasında qəlibləri var. Məsələn, sən bir şəbəkəni neçə hissəyə bölə bilərsən? 64-lük 4 hissəyə bölə bilərsən. Hansıdır? 0-dan 63-ə, 64-dən 127-yə, 128-dən 191-ə, 192-dən 255-ə. 4 dənə bu hissəyə bölə bilərsən. Yəni sən 64-lük şəbəkə istəyirsənsə, 4-dən birini götürə bilərsən. 65-dən başlayır. 64-dən başlayır. Sən götürə bilərsən bunu 64-dən 192-168-127-yə qədər. İstəsən bu aralığı götür. İstəyirsən lap götür 128-dən 100 neçə kimi götür? 91-ə kimi də. 191-ə kimi. Yəni bu aralıqlardan birini götürə bilərsən. 64-lük şəbəkə sənə lazımdır. Bu 4 dənə götürə bilərsən də. 64-lük ilə 4 dənəsindən birini götürə bilərsən. Yəni, bu, məsələn, 0-dan 63-ə burada istifadə olunub da, sən bir hissəsi istifadə olunub, sən onu götürə bilməzsən. Yəni, bu qaydada tutaq götürdük 28-dən 191-ə, maska 255, 255, 255, 192, slash 27 idi, 26 idi də düzdür. Bu 64-lük. Sonra indi 32-lük, indi 16-lıq şəbəkə lazımdır. 16-lıq şəbəkəni qaydıb buradan götürmək olar. 192.168.1.32-dən başlayıb. Neçə kimi gedir? 192.168.1.147-yə kimi davam edir. Bu da 16-lıq şəbəkə. Buradan götürdüm. Və digəri 8-lik şəbəkə. 148-dən başlaya bilərsən. Düzdür. 1.148. Niyə başlaya bilərəm? Məsələn, 32-dən niyə götürə bildim 147-yə? Çünki 0-dan 15-ə, 16-dan 31-ə, 32-dən 147-yə, hə, buradan tutdum. 16-lığı götürə bilərəm. Aydın olur hamıya? Məsələn, çatmayan bir şey var. Orada qalanı nələr köbüsünü calaşdırırsan da belə çıxır da. Hədə sən, əgər sənə burada 16... Bir dəcə boş varsa, elə bir həmin boşun yerinə qoyursan, əgər bir şey gəlir, gələndən sonra qoya bilərsən. Burada sənə əgər 16-lıq şəbəkə lazımdırsa, sən belə hesablamalsan, bax yazırsan özünüzü, 0-dan 15-ə, 16-dan 31-ə, 32-dən 47-yə, 48-dən... Məsələn 63-ə kimi gedir. 4 dənə getdi. Belə-belə gedir də. Bundan sonra elə ki 4-ün elə bir zalı ola bilərsən. Lap axıra kimi get. Fərqi yox. 64-dən nəsə eləyir? 15 kəndə. Getmir. Nəsə belə-belə davam eləyir. Sən
Bunlardan birini götürə bilərsən. Məsələn 0-dan 15-ə istəyirəm götürmək. 0-dan 15-ə burada istifadə olunub. 0-dan 31-ə aralıqda. 16-dan 31-ə də burada istifadə olunub yuxarıda. 32-dən 47-yə heç yəndə istifadə olunmayıb. Ona görə mən 32-dən 47-yə götürə bilərəm. 64-də kimi istifadə edə bilərəm. Hə, məsələn 64-dən 79-a lap onu da istifadə edirəm. Çünki burada 128-dən götürmüşəm. 28-dən yuxarı bir şey götürmək olmaz. Yəni həmişə fikir vermək lazımdır ki, bu aralıqlar üst-üstə düşməsinlər. Yəni üst-üstə düşəndə problem var. Yəni sən 2 dənə broadcast kanalına eyni networkı verə bilməzsən. Yəni bu halda istifadə olunur. Məsələn 32-dən bölünüb tutalım ki, bir yerdə, sonradan 64-də əlavə olunanda belə bir problem olur. Hə, o elə bir problem, problem deyil, sadəcə qayda bu belə hesablamaq lazımdır. Yəni sən tutaq ki, birinci sənə ofis verib, belə 30 dənə kompüter gəlib. Sonra birdən başqa ofis verdilər, orada 60 dənə. Sən nə bilirsən ki, əvəzinə saxlayasan. Router dəyişir, deməli. Yox, ofisləri niyə dəyişsən? Ofisini daha qoyubsan da. Sən ofisləri dəyişməyəsən deyə bu. Hələ orada istifadə olunmamış bir şəbəkə. Tutaq ki, sən 2 dənə bu şəbəkəni istifadə edibsən, gətirib bir dənə də şəbəkə verirlər 64-lük. Sən götürməlisən 64-lük hansısa bir aralıqdan. Yəni 0-63, 64-120, o aralıqlardan birini götürməlisən. Mənimsiz dediniz, o 2 dənə routerun arası bir broadcastdan da. Onlar bir-birlərinə hərəsi ayrı-ayrı IP adreslərdə olmalı, yoxsa eyni IP adresdə olmalı? Hərəsi eyni networkdə ayrı-ayrı IP adresdə olmalı. Eyni networkdə. Yəni bu eyni networkdür. 1-0-dan 31-ə kimi. 1-1-dən 30-a kimi hansı IP-ni istəsən verə bilərsən. Bir neçədən IP adresi. Hə. O routerların arasında da bax bunu versən də bu aralıqlar. Baxsan burada biz böldük də 120-dən 123-ə. 121-dən 122-ni verə bilərsən. Bir routerin birinə 121 versən, birinə də 122 versən. Ola bir-birlərindən onda əlaqə saxlaya bilərsən. Çünki routerin birinə 121, birinə 125 versən özü ayrı şəbəkələr olur. Onlar bir-birinə əlaqə saxlaya bilmirlər. Amma 121-dən yuxarı olardı da. 121-dən yuxarı yox. Bu burada networka görə 120-dən 123-ə qədər olan aralıqdır. Ya 21 ya 22 verməlisən. Hə. İçindən birini verməlisən. Əgər bu maska ilə götürüb başqa IP adres versən, onlar əlaqə saxlaya bilməyəcək bir-birinə. Bir də məsələn 255-254 hostel ondan çox tutalım ki, onda backlash-ın istifadə edirik. Hə, indi onun haqqında da danışacağam. Bu hamıya aydındır da hesablama var. Bu elə sən deyən mövzuya gəlir. Bu 255-ə kimi hostlar, 254-ə kimi hostlar. Tutaq ki, bizə daha çox host lazım olsa, onda nə eləyəcəyik? Onda biz B klas şəbəkədən və yaxud A klasdan bir IP adresi lazım olacaq bizə. Məsələn, 172.16.0.0 IP-si slash 16 ilə verilib bizə və maskası 255.255.255.0 Nə belə? 255.255.255.0.0 Sonuncu IP adres 172, nə belə göstərir? Sonuncu IP adres 172.16 255-255. Məsələn, bu aralıq bizə verilib və bu aralıqdan bizə tutaq ki, bir ofisimiz var, 500 dənə IP adres lazımdır. Məsələn, bir yer var, 1000 dənə IP adres lazımdır. Bunları biz necə çıxardacaq oradan? Bir yer var, məsələn, 2000 dənə IP adres lazımdır. Bunları çıxartmanın qaydası necədir? Nə eləyirik? Deməli, bax, biz gəlin əvvəlcə maskanı yazar altından 1-2-3-4-5-6-7-8 1-2-3-4-5-6-7-8 1-2-3-4-5-6-7-8 1-2-3-4-5-6-7-8 Bu maska bu cürdür və bizə də bu qədər host lazımdır. Biz bu halda nə eləyəcəyik? Yenə də bu işdə də yəni, böyükdən başlamaq bizə sərfəlidir. Yəni, kiçikdən də başlaya bilərsiniz. Yəni, kiçikdən başlasanız gərək hər şeyə diqqət eləyəsiniz də o üst-üstə düşməsin falan. Məsələn, 2000 hostluğu birinci götürək. 2000 host lazımdırsa, biz sağdan sola doğru hesablayırıq. Bax, məsələn, bunların hamısını toplayanda 256 eləyir, düzdür? Və sola doğru artdıqca, bunu götürsək neçə olur? 512. Birini də götürsək? 1024. Birini də götürsək? 2048. Sola doğru belə-belə arta-arta gedir. Bizə, məsələn, 2000 host lazımdırsa, biz bu qədər biti yandırırıq burada. 1, 2, 3, 4, 5 5 dənə biti yandırır. Maska olur nə? 172, 16, 0, 0 Slash neçə? 21 Maskamız 255, 255 Neçə? 248 0 Düzdür, belə olur da. Sonuncu IP adres nə olur burada? 172, 16 Neçədir? 1, 2, 4. Neçədir? 7-dir də. 7, 8-dik. 16-dır. 15 götürdük də. 15 niyə? 16-lıq deyil axı bu.
1, 2, 4 neçə deyir? 8 deyir da. Yox, 7, 255. 7'dir da bura. Bu ara toplanan ise 7 eləyir da. 1, 2, 4. Yani hesablanın üstüne göre 8 dənə. Yox, 8 0'dır da buradadır. 0 buradadır. 0 buradadır, 7, 255. Ve biz bunu hesaplayanda bak, neçəni neçəyə vurmalıyıq? Ki, neçə olsun? 8'i 256. 8 vurulsun 256. Aydın da hamıya bu. Minus 2. Bu kadar host oldu burada. Demek biz bu şəbəkəni 2000 hosta verə bilərik. Aydın da ona. 240 necə? Çıxdıq da 2048. 8 vur 256. Minus 2. 2046 tane host var. 2046 tane hosta verilə bilən IP adres. Demek biz bura bunu da... Məsələn 1000 host lazımdır. 1000 host lazımdır. Çünkü bu 7'ye kimi gəlmişik. 1000 hosta hesaplayaq. Bax. Yəni bura kimi 256'dır. Düzdür. 1024. Bak bura 256'dır. Bura biri de geldi 512. Ha? Hepsinde kalmış. Niye? Hamısı belə gedəndə gəlir 5024 eləmir. Ya bak. Bura 256'dır. Düzdür. Arta arta gedir de. Bura neçədir? 256 2'ye vursan da 512. Bir tane de geldi. 1024. Ha, vurursan da 2'ye vura vura gedirsən. Necə? Böyle bir şey, 2 üstü 2, 4, 8, 2 üstü 8 neçə eləyir? 2 üstü 8, 256 eləyir. 2 üstü 9 eləyir 512. 2 üstü 10 eləyir 1024. 2 üstü mesela 11 eləyir 2048. 2'nin üstündə elə bir yüksəldə gelirsən 2'yə vura vura gelirsən. Bana sen, bura 1'dir, 2'dir. 1'i vurdun 2'yə oldu 2, 2'yi vurdun 2'yə oldu 4, 4'ü vurdun 2'yə oldu 8, belə belə de 2'yə vura vura gelirsən. Ondan sonrası 256'dan belə götürmələrdir. 256 bölüsün 1, 256 bölüsün. Aslında elə də götürə bilərsən. 256 vur 1, 2, 4, 8, 10, nəsə istəsən vura bilirsən. 256, yəni 2-nin qatlarını eləyirsən da, 2-nin qatlarını mən hesablayırsan. O indi 1000 host lazımdır. Biz hansını götürməliyik? 2 dənə 0 götürsək buradan bəs eləyir bizə, düzdür? Deməli, şəbəkəmiz başlayır 172, 16, 8, 0-dan. Düzdür? Slash 22, maska 255, 255, neçə? 252, 0, broadcast neçə eləyir? 11, 255, düzdür. Buradan neçə dənə host var, necə tapırıq? 4, vurulsun, 256, 1024, minus 2, 1022 dənə hosta verilə bilən IP adresi oldu. Sonra 500 host lazımdır. 500 üçün nəsə götürürük? 512. Bir dənə bir götürüb 2 vurulsun 256. Ondan sonra 172, 16, 12, 0-dan slash 23, 255, 255, 254, 0. O bayaqçı testləri də belə şeylər var idi. Nəsə kimi 172, 16, 13, 255-ə kimi. Bu da 2 vurulsun 256, minus 2. Hosta verilə bilən 510 dənə IP adres burada olur. Aydındır bu? Daha çox lazım olduqca sola doğru arta-arta gedirsiniz da. Məsələn 1 milyon host lazımdırsa hesablayırsınız zaten. Yox, ha, kimə lazımdırsa bilmirəm ama lazım olsa eləyə bilərsiniz. Bunlar belə, aydındır bu hamıya. Sual olan var bu mövzudan. Heç kimin sualı yoxdursa onda mən bir dənə də başqa bir şey izah edeyim bu mövzuya aid. Burada da baxın, burada da həmin şeyə fikir vermək lazımdır. Çox ki burada indi bizə. Yəni 64'lük lazımdır. 64'lük deyəndə 64 vurulsun 256. Bu qədər 16.000'lik həbəkə lazımdır. 64 deməsən burada B klasdan 64'lük hissəni götürməsən də. Məsələn, sən burada nədir götürə bilərsən? 64 üçün nəsə dənə bir yanılır, 2 dənə bir yanılır. Düzdür? Bu 64'lükdür. Deməli, maskamız nədir? 172, 16, 0, 0, 26. Slash 17, 18. 18, maska 255, 255, 192, 0, belə olur da, düzdür mü? Bu 64'lü yaralıqdır. Sən 64'lü istəyirsənsə, götürməlisən ya 0'dan 64'a bu oktetdə, ya götürməlisən 63'a qalırsa, ya da 64'dan 128'ə alamalı. 0'dan 64'a 127'ə. Sıra 64'ü götürə bilməzsən, çünki burada müəyyən hissələri istifadə olunub. Ona görə götürməlisən 64'dan 128'ə qədər, 127'ə qədər olan aralıq. 127, 255 bu aralığı götürə bilərsən. Aydındır bu hamıya?
Yəni ok çək nədir? Submetin klası dəyişdikcə oktetlər dəyişir də. Yəni hansı oktetdə? Bu da host hissəsi keçir də mənim. Bu adı bunun ortada ora dəyişdi host hissəsi dəyişən hissə bunun. 64 vurulsun 256. Minus 2 bu qədər host var burada. 16382 dənə bu şəbəkədə host var. Host hissəsi dəyişir. O ikinci dəyişdiyimiz 64 paraqlar dəyişdiyini dəyişir. Bu host hissəsi. Host hissə deyəndə bu tərəf host hissə olur da. Bu tərəf host hissədir. Bura kimi. Bura kimi. Gəlmir orada. Məsələn, bir yerdən bu tərəfdə. Bir yerdən bu tərəf host hissədir. Bir söz soruşsun. Burada məsələn, dedim işte, 2000 tutalım ki, kompüterdir. Mənim orada kondisyonda onun necə olurum, qarışma düzdüyümdə. Yox, bu, bunları prostor dəqiq bilmək lazımdır. Ola bilər ki, müəyyən yerlərdə lazım olsun ki, məsələn, bu qədər. Yani, normalda, o qədər şey... Yox, orada heç nə istifadə olunur. Yox, orada broadcast domenləri ayırmaq üçün, əslində broadcast domenləri ayırmaq üçün istifadə olunur. Normalda burada neçə IP adres var? 256, vurulsun 256. Yəni, burada 65536 dənə. Sən 2000-li yücə ayırdınsa, yenə də bazılaşdırmış olursan da, şey, broadcast domenləri. Ən çox C-dən istifadə olunur, C-dən subnet olunur. Niyə üçün əmrə bir şey istifadə olunur burada ya? Böyük şirkətlər istifadə edə bilər də ama, hansısa bütün şeylərdə olan. Və bu tək belə subnet kimi istifadə olunmur da. Məsələn, sən tutaq ki, böyük şirkətlərin Azərbaycanda bir 10 dənə ofisin var, Gürcüstanda 5 dənə ofisin var, filan yerlərdə, ayrı-ayrı ölkələrdə. Sən tutaq ki, ayırırsan Azərbaycan üçün 2000 subnet. Ötürdüm Azərbaycan. Azərbaycan ortaq 5 dənə ofisin var. O 2000 ilə belə 5 dənənin arasında ayrı sabitləşdirir. Yəni bu böyük işlər üçün lazım ola bilən şeylərdir bunlar. Sonra mən indi summarization demişdim. Var. Summarization haqqında danışım. Summary. Summarization nə deməkdir? Dedim yuvarlaqlaşdırma. Biz subnetləri bir neçə hissəyə bölə bilirik. Da bax, belə bir şey deyim sizə. Orada var mı bu? Burada tutaq ki, 10, 0, 0. Ona elədiklərimizə gedim mən. Bu arada gedim, orada göstərim. Bax, biz bu qədər hissələrə bölmüşük şəbəkəni, düzdürmə? 252. Hamı görür bunu. Bu hissəni görürsünüz də. Bilmişsiniz bu ayın anında. Mən başlamadım. Ya. Bilmişsiniz bu ayın anında. Deməli. Bu hər biri bir şəbəkətdir dedik. Düzdür mü? Ondan sonra bizim tutaq ki bir routerimiz var. Biz ofisimizdə bölüşdürmüşük də bunu. Düzdür mü? Bizim burada bir routerimiz var. Routerin hər bir qoluna bir şəbəkə vermişik bu qaydada. Məsələn, 1, 2, 3, 4, 5 dənə şəbəkə var. Bu tərəfdə bu routerin bu yanında da başqa router var da, təbii ki. Router çünki routera qoşulur da o bir tərəfdə, yəni şəbəkəni ötürmək üçün. Burada da bir router var. Bu 5 dənə şəbəkəni hər birini ayrı-ayrılıqda göndərir bu routera ki, bunlar hamısı mənim üstündədir, bu şəbəkə mənim üstündədir, bu şəbəkə. Bunların 5-ini də bu router yazır öz üstünə. 5 dənə ayrı-ayrılıqda şəbəkəni bu router öz üstünə yazır. Biz bu şəbəkələrin hamısını birləşdirib də göndərə bilərik. Nəyə görə birləşdirir? Məsələn, bunun üstə biri var ki, nəsə gələndə bu 5 dənə ayrı-ayrı şəbəkəyə baxsın, göndərsin. Məsələn, routera paket gələndə o üstəki şəbəkələrə baxıb göndərir də ona görə. Baxır ki, məsələn, 1-0 paket gəlir, göndərir 1-0, baxır ki, 1-0 aradadır burada. Baxır ki, 1-64-də paket gəlir, baxır 1-64 buradadır. Yəni, hamısı eyni tərəfdədir də onsuz da bunların. Vaxt gedir, prosesor daha çox yüklənir və s. Bunun qarşısını almaq üçün şəbəkələrin yuvarlaqlaşdırılması istifadə olunur. Yəni, burada gördüyünüz bütün şəbəkələri bir şəbəkə kimi göstərə bilərik. Məsələn, bu router bu şəbəkəni bir şəbəkə kimi görə bilər. Göndərər buna, bunun özü artıq özü müəyyən eləyər ki, mən bunu kimə bölmüşəm, nə eləmişəm, bu onun öz işidir. Deməli, biz bunu necə yuvarlaqlaşdıra bilərik? Elə bir şəbəkə götürməliyik ki, onun içərisində bu IP adreslərin hamısı yerləşsin. Yuvarlaqlaşdırmaq üçün bizim ilk görəcəyimiz iş ən kiçik IP adresindən ən böyük IP adresi tapmaqdır. Ən kiçik IP adresi neçədir o da? 1-0. Ən böyük IP adresi neçədir? 1-123. 1-123, düzdür? 1-123. Ən kiçik 1-0, ən böyük 1-123. Neçə dənə IP adres var burada? 123 dənə, 124 dənə daha doğrusu. Bu hansı aralıq, neçəlik götürmək olar bunu yuvarlaqlaşdırmaq üçün?
128-i götürə bilər. Deməli biz yazırıq bura 192-168-10. Mən onu yığışdırım. Yazırıq bura 192-168-10 / 25-lə. Maska 255-255-255-128. Nəsiyə kimi davam edir? 192-168-127-yə kimi. İndi bayaq dediyimiz o router götürüb bu şəbəkəni göndərsə bəs eləyərmi? Göndərəcək ki, 1-0-dan 127-yə kimi hansı onun üstündədir. Yuvarlaqlaşdırdı göndərdi. Də bir var bunların 5-ini ayrı-ayrı göndərsin. Bir var ki, bu 5 dənəni bir şəbəkəli, bir dəfəni göndərsin. Ki, yəni, qabaqdakı router çeyləməsin, prosesorun daha çox yükləməsin. Aydındır. Yəni, bu cür summarization eləmək olar. Burada da A klasdan göstərilir. Məsələn, 10.0.0, 11.0, 12.0, 255-ə kimi belə-belə gedib də, düzdür? /16 ilə. Bunların hamısını bölübdür və onu bir şəbəkə kimi necə göndərib? 10.0.0/8 ilə. Yəni, ən kiçik IP adres burada 10.0.0-dır, ən böyük IP adres 12.55.255. Hamısı içində yerləşmək üçün /8 ilə götürüb onu. Yəni, buradakı router bura, bu boyda şəbəkəni, 256 dənə şəbəkəni bir şəbəkə kimi göndərib ki, nəsə lazım olsa bu şəbəkədən göndər mənə. Bu göndərir buna, bunu artıq özü müəyyən eləyəcək ki, burada 256 dənə şəbəkəni hara, kimə nə göndərsin. Bu summarization, bu çox vacib məsələdir, bunu yəni, testlərdə çox düşür bu suallar. Ona görə buna çox diqqət etmək. Kimin nəsə bundan bağlı sualı varsa soruşsun. Aydın oldu hamı ya, summarization nədir? Qablaşdırma. Yuvarlaqlaşdırma. Qablaşdırma. Aydın da sadəcə, mən rütür ardarda birləşə bilir. Ondan da rütür birləşə bilər. Yaxşı, o həmin IP təkrarlana bilməz. Məsələn, rütürün bir tərəfində. Yox, təkrarlana bilməz. Çünki o var. Məsələn, buranın rüturunda demişdi, daxili şəbəkə, məsələn, o da 190 kimi götürülüb, o biri rüturda da 190 kimi. Yox, o daxili şəbəkə onsuz da publikə çıxmır axı. Lokalda. Lokal şəbəkə lokaldadır. Buradan çölə çıxanda sənin IP adresin başqa şey olur. Sayta girib baxırdıq, tu IP rüyazda. O da başqa, o bir dənədir, təkrarlanmır. Public deyir, da o. Bir saniyə bax istəyəm. Hə, o public IP adresidir. Bu bizim summarization. İndi buna testlər də eləyəsi. Mən evə də verəcəm bunun testlərini. İnaşamlandıracaq. 2000 yazı yoxdur məlif. Hə? Ortalda 2000-5000 yazı yoxdur. 2000 500 zaten. Eləyərsin. Burada bu komandalar var. Bunlar haqqında biz danışmışıq. Ping bilirsiniz nədir? Əlaqəni yoxlamaq üçün. Düzdür məsələn yazıram ping google.az. Ping edəm, mən Google-la əlaqəni yoxlayıram, əlaqə var. Trace root komandası var, bir də trace set komandası var. Bunu deyəsən deməmişəm sizə. Trace root router da yazılır. Yəni Cisco-nun iOS-unun komandası. Trace set isə Microsoft-un komandasıdır. Yəni Microsoft deyəndə şeyində bu işlətdiyimiz əməliyyat sisteminin komandasıdır. Baxın mən yazıram bura trace set google.az. Bu Google-a gedənə kimi hansı şeylərdən keçirsə, hansı routerlardan keçirsə mənə onları göstərir. Baxın bu mənim routerim 192.168.1.1 lokal şəbəkə. Biz lokal şəbəkədən çıxdı 182.192.91.1 qlobal şəbəkəyə getdi. 85.132.78.49. Mənim routerim onda o birisi routerdən da başqa yerə keçdi. Yəni routerlarını keçə-keçə gedib Google-a çıxacaq axırda. Baxın hopları gedir. Bax görək nə qədər router keçəcək. Yaman çox getdi. Hə 12 dənə 30-a qədər hopdan keçə bilər. Yəni bu qədər birinci gördüyümüz kimi lokal şəbəkə. Lokal şəbəkəni keçdi, ucu çıxdı qlobala. Bu adı Love to leave, necə idi məni bunun adı? Time to leave. Time to leave, love to burada bütün şeyləri keçdi, məsələn, Delta Telekomdan keçir, oradan burada kimisi ICMP-ni bağlayıb. ICMP bilirsiniz da nədir? İnternet Control Message Protocol, Ping ICMP protokolla işləyir. Sonra burada digər IP adresləri də, yəni routerları da kesə-kesə, axırda gedir Google-a çatır. İstədiyiniz şeyi trace eləyə bilərsiniz. Məsələn, bu nə zaman lazım olur tracer? Məsələn, tutaq ki, sizdə internetə girmir. İnternetə girmir deyəndə, tutaq ki, mail.ru-ya girə bilmirsiniz. Siz girib tracer mail.ru eləyə bilərsiniz. Bu, baxa bilərsiniz, görüm, harada qırılır. Burada, məsələn, gəlib Delta Telekomda qırılsaydı, mən biləsəydim ki, problem də onlar Delta Telekomdadır da, oradan o tərəfə keçmir. Gəlməsən, burada hansısa şeyə kimi gedib, hansısa IP-yə kimi gedib, orada qırılsaydı, bilərdim ki, problem orada hansısa routerdadır. Delta Telekomdan çölə çıxır, o kimsə özlərinin şəbəkəsindədir problem.
Baxın burada məsələn mail wrapping elədim, yenə də getdim. Həmin IP-lərdir. Görürsüz, yenə də Delta Telekomdan keçdim. Çünki biz hamımız Delta Telekomdan çıxırıq. Core bizim üçün backbone dediyimiz şəbəkə Delta Telekomdur bizim üçün. Yəni gedir Rusiyada hansısa data center-dədirsə, IP adres hardadırsa gedib ora kimi bizim göndərdiyimiz sorğu gedib çatır. Mən gəlməz 30-dan. 30-a kimi gedir? 30-dan o tərəfə dünyanın hansı tərəfində olur olsun sənin yəni 30-dan tərəfə keçən deyil də. Evdə yəni istədiyiniz saytı pingləyib da tracer edib baxa bilərsiniz. Yəni orada 15-16 yaş kimi gedir. Yəni sayt işləyirsə 15-16 da tapacaqsınız. 30-dan o tərəfdə çox az yer tapasın deyəsən. Yəni sonra ARP A bunu bilirsiniz nədir də yəqin ki. ARP table-ını göstərir. Şu IP ARP-da bu ARP A-nın router-larda, switch-lərdə yazılan şeydir. Formasıdır. Yəni bu Cisco ağlanıqlar ARP-A yox, show IP ARP istifadə edir. IP config aldı, yəqin ki artıq bilirsiniz nə deməkdir. Sonra nələr var burada? Məncə bugünkü dərsimiz bu qədər kifayətdir. İndi mən sizə evə tapşırıq verirəm. Evdə nə eləyəcəksiniz? Bu əsas məsələ bu şəkildir. Bunu kim eləyib gətirsə, deməli subnetting sökür də, hər şey başa düşür. Mən də izah eləmirəm mən. Hə? Onda bir şey izah eləmirəm mən. Yox, bu hə? İndi sualı verirəm də sizə. Elə videoda yazsın, evdə videoya baxıb sualı başa düşərsiniz. Yəni burada nədir məsələ? Bu tərəfdə mən 1000 hosta getməmişəm, cəmi 500 hostdur da. O bura 500 host lazımdır bu şəbəkəyə. Bura 2 host lazımdır. Bura da 2 host lazımdır. Bura 25 host lazımdır. 25 hostluq şəbəkə. Bura 100 hostluq bir şəbəkədir. Və sizə də vermişəm bu IP-ni 172.16.0.0/16 ilə. Bu 172.16.0/16 ilə bu IP adresdən istifadə eləməklə buralara mən dediyim IP adresləri verirsiniz. Mən dediyim hissələrə bölürsünüz. Məsələn 5 getmirdi. Bu tərəfə keçmirsiniz, indi bu tərəfə də gəlirəm mən. Bu tərəfdə baxın 13 var, 172.16.0.14.0.15.0 var. Gördüyünüz kimi. Bu 13.14.15.0 şəbəkəsindən istifadə eləməmək şərtinə edirsiniz bunları. Çünki bunlar yoxsa üst-üstə düşər. Bunlar üst-üstə düşməməlidir. Yəni buradakı hər hansı bir IP adres bu tərəfdəki hər hansı bir IP adresindən üst-üstə düşməməlidir. Burada görürük ki, bir dənə routerımız var və bu router 3 dənə ayrı-ayrı şəbəkəni saxlayır üstündə, düzdürmü? Bu 3 dənə ayrı-ayrı şəbəkəni bu routera 3 dənə ayrı-ayrı şəbəkə kimi göndərməsin. Bir şəbəkə kimi göndərməsin. Aydın mı? O da aydın. Samarzını qarlaşdırma. Samarzını qarlaşdırma. Yaxşı sözləsin. Deməli, 13.0, 14.0, 15.0, 3 dənə şəbəkədir. Burada ən kiçiyi neçədir? 13.0-da ən böyüyünü də tapırsınız neçədirsə. Məsələn, 3 dənə IP adresdir, 13.14.15. Elə bir aralıq götürməz ki, bunların 3-ü də onun içərisində daxil olsun. Necə? Yox, 31 götürsən, bu 13.14.15 C klasda deyil, bu B klasdadır, bu 3-cü oktetdədir. 16-24-dədir. 3-cü oktetdə götürə bilərsən 16 ilə 24 arası götürə bilməzsən, çünki 13 də var orada. Sağ olun, cavabın gəlmişsin. 8-dən 15-ə kimi götürə bilərsin. Mən deyim, nə cavabım? 8-dən 15-ə kimi götürə bilərsin. Hətta 111-dən 15, 11-dən 15-ə kimi götürə bilərsin. Baxarsınız, deyirsiniz, hansı xoşunuza gəlir, götürərsiniz. Aydın, mən bunu həll eləsəz, mən gələn dərs rahatlıqla sizə təzə dərs keçirəm. Mən eləməsəm, mənə eləyə bilən az olsa. Hə? Bu zat. Ha bunu çəkin özünüzdə. Yəni print edib də verərəm, problem yoxdur. Yox, proqramlıq deyil, bunu prosto yazmaq lazımdır. Nəyə sahib vermək lazımdır. Bu döyülməmiş versiyası varsa deyil. Bu döyülməmiş kimi de bir şey etdi bu da. Zolan atıqlar. Şiram atıqlar. Yəni zapis gedirdi. Ha, bu sual zapis olundu da, siz baxarsınız, bunu yenə print də eləyərəm, verərəm ki, əlinizdə olsun, rahat işləyəsiniz bundan. Bu proqramı gələn dərsə işləyəcək. Əgər eləyə bilməsəz bunu gələn dərsə, gələn dərs yenə də məcbur subnetinlə danışmaq olacaq. Ya, bu, burada izah eləməyəsindən, gəlir, təkrar gedəcək, izah eləməliyik. Yox, izah eləyəcəm, yenə də izah eləyəcəm, təzdən eyni dərs keçəcək, hə?
Eğer istiyorsanız saç öyle keçer biz konfigurasiyalar eləməyə. Can varsa tam hazır gəlin bunlardan. Elə seni imtihana gireyim. İntaş bu deyil, hala başka bir şeyler var. Test de var, test. Ben böyle sana hükmen demedim, görmediğinizde. Hükmenen de ya yazdım da kalmayayım mesela. Tamam, böyle test de. Temalı subnetting. Bu da bizim subnettingimiz. Bu testi de vereceğim size. Mesela bu çok az testi burada. 10 tane testi. Başa düşmədiyiniz şey, məsələn, vulan filan başa düşməsiniz, ev yoxdur, eləməyin. Bu testi evdə baxın, çalışın ki... Ümumilikdə nə soruşun? Ümumilikdə istəyirsiniz, sualları mən deyim, elə zapistə geçsin, o evdə də baxıb eləyərsiniz. Deməli, bunu mən rəngini qaraldım, yaxşı görürsən sən. Çox olmadı. Hə? Çox olmadı. Belə. Hərfləri çox. Hə, hərfləri də qoyacaq biraz. Hatta belə də eləyə bilər, yəni belə yaxşı görsən. Məsələn, birinci sualına soruşur. Deyir ki, siz subnet mask götürməlisiniz ki, onların içərisində 3 dənə web server olsun və 3 dənə web server eyni şəbəkədə olsun. Deməli, sizə neçə host verirlər? 3 hostluq bir şəbəkə lazımdır, düzdür? Hansı subneti götürməlisiniz? Aydındır. Bunu tapacaqsa da cavabını da demirəm. Sual desəm bəsdir. Sonra bütün routerlar konfigurasiya olunub və IP subnet 0 da konfigurasiya olunub. IP subnet 0 nə deməkdir? Birinci və sonuncu networkin istifadə olunması. Link A və network A üçün hansı networklar istifadə olunur? Link A və network A deyəndə hara nəzərdə tutur? Və link A buradır, bunların ikisinin arası. Və network A, 120 host lazımdır. Bura neçə host lazımdır ikisinin arasına? 2 host bura lazımdır, 120 host da deyir bura lazımdır. Buranın arasına deyir, bu şəbəkədən, 172.16.0.0 şəbəkəsindən, daha doğrusu 172.16.3.0 şəbəkəsindən. Burada hamısı 3.0'dır da. 3.0 şəbəkəsindən IP adresləri verin. Burada cavablara baxacaqsınız. Bunların üst-üstə düşməyənləri seçəcəksiniz. Hansılar üst-üstə düşmürsə, link A-ya bir dənə, 120 hostluq yerə bir dənə. Hə, burada 2 cavab var, hə. Choose to yazılıb da bura, 2 dənə cavab seçin. Sonra 8 LAN LAN'a bölünmüş və deyir 8 dənə şəbəkə var və hər birində 5-dən 26-ya qədər host var. Yəni birində 5 var, birində 10 var, birində 26 var. Deyir, bunları 8 hissəyə bölmək üçün ən uyğun subnet maskanı göstərin. 8 hissəyə bölmək üçün maska, rahat. Sonra VLSM adres. Bu deyir ki, bu da summarization-dır. Deyir ki, buradakı IP adresləri bu tərəfə summarize edin. Və bu tərəfdəki IP adres. Tapacaqsınız ən kiçiyi, ən böyüyü və onları yuvarlaqlaşdırıb aşağıda variantını seçəcəksiniz. Sonra deyir ki, bu IP adres verilib sizə. Maskası da budur. Deyir, bunun network name-ini soruşur sizdən. Network name nədir? Sonra 60 host. Deyir ki, şəbəkə qurulub. Şəbəkəyə 60 hostluq təzə bir yer əlavə olunur. Ora hansı IP-ni verəcəksiniz? Yəni, bunların üstə düşməmək şərti ilə seçəcəksiniz ki, 60 host üçün hansı IP-ni verəcəksiniz. Sonra bu şəbəkəni yuvarlaqlaşdırmaq. 0, 1, 2, 3. 3 dənə, 4 dənə şəbəkədir. 4 dənə IP-dir. Hə? Bu maskalardan birini seçəcəksiniz. Aha, buradakı burada da yenə summarization-dır. Buradakı bütün IP adresləri bir dənə IP adres kimi göstərir. Bir dənə network kimi göstərir deyir. 16 dənədir də, 16 dənə şəbəkə, 15 dənə networkdur. Bunları ayrı-ayrılıqda yox, bir IP adres kimi göstərmək lazımdır. Sonra 9 biraz nəsə çox böyük oldu, belə bazalaşdıram onu. Burada hansı dev variantıdır? Yox, bu dev variantı deyil. Bu deyir ki, EIGRP ilə öyrənilmiş şəbəkələri summarize edin. EIGRP ilə, bax, qabağında D yazılanlar var ya. Qabağında D yazılan şəbəkələri summarize edin də. D yazılanlar hansıdırsa.
Yəni yəcəlbin də hələ keçməmişik, keçəsik. Qabağında hansıların D yazılıb, bu harfləri çıxardırsınız, S-ni yox. Bax, məsələn, bunu yazdınız, S yazılıb, bu lazım deyil, bu da lazım deyil. D yazılanları ən kiçik ən böyüyünü tapıb samarayz edəcəksiniz. 9-cu sualda belədir. 10-cu sual diaqrama görə düzgün cavabı seçin. Avrucaq cavablar da deyəm. Bu, bunu istəyirsiniz elə danışın bunun cavabı, neyib yoxdur, bu biraz çətin ola bilər sizə. 3 dənə düzgün cavabı seçin deyir aşağıdan bu diaqrama görə. Baxın, diaqram nə verilib? Host A var, host B var. Bura 114 hostluqdur, buraya 84 host. 114 hostda neçəlik şəbəkə? 128-dir. 84 hostda orada 128-dir. Burada 126 var. 126 hansı şəbəkəyə düşür? 0-dan 127-yə qədər olan aralıq. Bu tərəfdə 128-dən 255-ə qədər olan aralıq. İndi cavablara baxaq. Cavablarda deyir, istifadə olunan subnet maska 192-dir. Səhvdir, 128-dir. Deyir, istifadə olunan subnet maska 128, bu düzdür. Sonra, deyir ki, 172, 16, 1.25-i vulan 1-dəki hansısa hosta vermək olar. Vulan 1 buradır. Ola 1.25-i vermək. Hə, çünki 0-dan 127, hamı yaydındır. 0-dan 127-yə qədər bura düşdüyünə görə biz 25-i burada hansısa bir hosta verə bilərik vulan 1-də. Sonra, 172, 16, 1.205-i vulan 1-də hansısa hosta vermək olar burada. 127-yə kimi vermək olar da, 126-ya qədər daha doğrusu. Sonra routerin LAN interfeysi 1 IP ilə konfigurasiya olunub. Bunu biraz gəlirdi. Bu tərəf 1 IP ilə konfigurasiya, 2 IP ilə aslında konfigurasiya olunub. Çünki burada aid IP var, burada aid IP. Bunu qabaqda keçərdik, böyle bir yox. Buna fikir verməyin bu cavaba. Bu da onun tərsini yazıb da. Yenə nəfi yoxdur, evi yoxdur. Əsas məsələ, başa düşdük ki, bir variant B-dir. Bir də ki, nəsədir? Bir də ki, C-dir də. B ilə C düz variantdır. İndi axırda da bir də F variantıdır. O da ev yoxdur. İndi hələlik bunu başa düşməyə. Nasıl işləməyəcək onu? Hə? Onu işləməyəcək onu? Hə, dedim cavabını. Prost yəni deyirəm ki, bu aydın olmaya bilər də. İndi onu izah eləmək də uzun vaxta fərdir. Aydındır bu. Sualların hamısını dedim də. Zaps gedir bunu görəsən. Hə, gedir, yaxşıdır. Saxlayıram videonu.